ATV xəbərə baxırsınız. Samux rayonunda iki azyaşlı körpə naməlum səbəbdən ölüb. Belə ki, rayonun Qarayeri qəsəbəsində yaşayan 3 yaşlı Nurəddin Quliyev və onun bacısı 2 yaşlı Ruqayyə Quliyevanın yaşadıkları evdə halları pisləşib. Körpələr və valideynləri tərəfindən dərhal xəstəxanaya aparılıb. Müayinə zamanı qızın artıq öldüyü məlum olub. Oğlan bir qədər sonra xəstəxanada dünyasını dəyişib. Hər iki azyaşlının ölüm səbəbi müəmmalı olaraq qalır. Artıq onların ölümü ilə bağlı araşdırmalara başlanılıb. Gəncə şəhər 2 nömrəli uşaq xəstəxanasının baş həkimi Hafiz Abdullayev müayinə zamanı Quliyevə Ruqayyə Əfqan qızının artıq öldüyünü bildirib. Onun qardaşının isə vəziyyəti çox ağır olduğundan həkimlərin səylərinə baxmayaraq həyatını xilas etmək mümkün olmayıb.